Kriminal aləmdə Dilxasan ləqəbi ilə məşhur olan nüfuzlu qanuni oğru Aslan Usoyanan Moskvanın mərkəzində suiqəst etdi. İlkin məlumatlarda onun təcili tibbi yardım maşını ilə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişdiyi bildirildi. Kriminal avtoritetə odlu silahdan atəş açılıb. Lakin daha sonra onun xəstəxanada müalicə aldığı xəbərləri yayılıb. O qarından 3 güllə yarası alıb. Hücum Tver küçəsində dünən yerli vaxtla saat 20:00-da baş verib. Dilxasana evinin qapısından çıxarkən atəş açılıb. Killerin tək olduğu bildirilir. Rusiyanın hüquq mühafizə orqanlarının əməkdaşları Dilxasana Moskvanın mərkəzində suiqəstin olunduğu mənzili müəyyən ediblər. Hazırda istintaq əməliyyat qrupu cinayətkarın atəş açdığı mənzildə iş aparır. Atəş açılan mənzildən silah aşkar edilib. Dünən gecədən xüsusi təyinatlı milis dəstələri hadisə baş verən ərazini nəzarətə götürüb. Xatırladaq ki, Dilxasan suiqəst nəticəsində öldürülmüş qanuni oğru Yaponçik ləqəbli Vyacheslav İvankovun xələfi sayılırdı.